Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi, Azərbaycandır yazmağınızı unutmayın. Azərbaycanda xüsusi karantin rejiminin müddəti uzadılıb. Bakı S xəbər verir ki, bununla bağlı Baş nazir Əli Əsədov qərar imzalayıb. Koronavirus ölkə ərazisində yayılmasının, törədə biləcəyi fəsadların qarşısının alınması məqsədi ilə Azərbaycan ərazisində xüsusi karantin rejiminin müddəti 2023 il 1 yanvar saat 06:00-dək uzadılıb. Qeyd edək ki, Azərbaycan ərazisində xüsusi karantin rejiminin müddəti 2022-ci il 1 noyabr saat 06:00-da başa çatırdı. Çox güman olunur ki, quru sərhədlərdə həmin vaxt açılacaq. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə, kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.